Müzikçiləri. Yasif Kərimov adına Yeni Daşkənd Kənd Tam Orta Məktəbinin şagirdlərinin kompozisiyası təqdim olunur. 20-ci əsr təzadlı illər. 4 dəfə qovulub göyçədən illər. Yenə də erməni oyun oynayır. 53-cü ildə bir köç başlayır. Mikoyan tor qurub eyləyir hazır. Bu köçün əmrini Stalin yazır. Könüllü adıyla, zorla hər kəsi, qocası, cavanı, evdə körpəsi, min illik yurdundan ayrı salırlar, yurdunu əlindən qovub alırlar. Qovurlar türkləri orada hər yerdən, bu dərdi yaşayır daşkəndlər də. Demirəm daşkəndin hamısı köçür, minlərlə insanın yarısı köçür. Köçür də səfalı öz vətənindən, səfalı bu yerin duman çənindən. O güllü çiçəkli dağından köçür, ömrünün ən gözəl çağından köçür. Ayrılır burada qardaş qardaşla, köç edir arana gözündə yaşla. Nə üçün köçürlər bilə bilməyir, haraya köçürlər hələ bilməyir. Əzizinəm haraya, Tanrı yetiş haraya, məni vətəndən alıb bu yol gedir haraya. Bərdədə dayanıb bu köç bu anda, qədim bir məkandır Bərdə aranda. Dörd yanı kol köstür, alaqlanıbdır. Çoxsuz qalıbdır, ot dayanıbdır. Yalnız da ətrafda vardır bir kölgə, beş böyük çınar var yan yana bircə. Az qala göylərə çatan başı var, bəlkə də bir neçə yüz il yaşı var. Bu çınar ağaclar ümid doğurur, köç əhli yurt salır burada durur. Cah isti, cah yağış, çətin an keçir, həftələr adlayır, bir zaman keçir. Əlbəttə hər işin öz qaydası var, kənd üçün, ev üçün gərəkdir qərar. Çox keçmir gəlir də böyük bir plan, salınır bir yeni kənd elə buradan. Bölünür, verilir hər kəsə torpaq, hamını həvəsə gətirir torpaq. Yer, məkan ölçülüb işlər bitəndə, yeni Daşkənd adı qoyulur kəndə. Zülmət itir yavaş-yavaş doğurdan, hazır olun göyçəlilər bu andan. Kəlbəcərdən mesaj verdi komandan, olub bizim qədim məkan yurd deyə, biz yenə də dönəcəyik göyçəyə. 35 il olub həsrət qaldığım, bəsdir daha boş xəyala daldığım, belə dedi o qadasını aldığım, qoymarıq ki qalsın yada özcəyə, biz yenə də dönəcəyik göyçəyə. Alışacaq, sanma keçər odumuz, yaddaşdadır basar keçər adımız, lazım gəlsə basar keçər ordumuz. Məhəl qoymaz qarşısında heç nəyə, biz yenə də dönəcək göyçəyə. Yol alacaq hər bir yana göyçədən, enəcəyik Dilicana göyçədən, gedəcəyik İravana göyçədən, yaradana şükür eyləyə eyləyə, biz yenə də dönəcək göyçəyə. Dərələyəz ortadadır, ordadır, qovuşacaq Zəngibasar, Zəngəzur, deyə bilməz kimsə bizə, dayan, dur, tam bütövlük, gələcəkdir ölkəyə, biz yenə də dönəcək göyçəyə.